Hara aparırsınız? Vətəndaşı hara aparırsınız? Rəşad, sənə nə dedilər? Hara aparırlar? Hansı polis idarəsinə? Hara aparırsınız? Vətəndaş cavab verin də. Dekabrın 5-də Fövqəladə Hallar Nazirliyi qarşısında aksiya edən Ağsu rayon sakini Rəşad Cahangirov həbs edilib. Xatırladaq ki, şikayətçi evinin təmiri üçün Ağsu rayon icra hakimiyyətinə və Fövqəladə Hallar Nazirliyinə müraciət ünvanlamış. Bu müraciətlərə 10 aydır ki, baxılmamasına etiraz olaraq Fövqəladə Hallar Nazirliyi qarşısında özünü yandırmağa cəhd etmişdi. Aksiya zamanı polis vətəndaşı Yasamal rayon 26-cı polis bölməsinə apararaq bir sutka orada saxlayıb. Necə həll edirsiniz? Ay, qəbul olmuşam, olmuşam ki, şeydir. Olmuşam axı işdə. Məsələsə baxasın, narahat olmuşam. Əsəbləşmə. Narahat olmuşam. Gəl, gəl. Narahat olmuşam. Hara aparsın? Hansı qəbul olmuşam? Siz kimsiniz? Özünüzü təqdim edin. Cahangirov Rəşad Firdinoğlu. Necə Ağsurayın sakini. Necə özünüzü? Yaşamaq qoymurlar ki. Kim qoymur sizi yaşamaq? Mən evim uçub gedir, dövlət pul ayırıb. Axırıncı dəfə nə qədər pul ayırdım. Gəlib baxmırlar mənim evimə. Aleyküm əsəlam. Yox, yox, özün inandırmaq. Kömək lazımdır. Yox, bir kömək çox. Qəzalı vəziyyətə düşüb. Gəlib baxmırlar. Gəlib baxmır. Fövqəladənin hansı bölməsi gəlib baxmır? Bilmirəm axı hansı bölməsi. Bir dənəsi gəlib baxıb, onlar da deyir ki, şeydir, təmir edəcək, nə edəcək? Qışdır, qalmağa yerim yoxdur, evimi qızdıra bilmirəm. Nəyə görə aparsın vətəndaşı? Daha sonra onu sərbəst buraxaraq Ağsu rayonuna göndəriblər. Ağsuda isə Rəşadı mülkü geyimli polis əməkdaşları həbs ediblər. Onu İnzibati Xətalar Məcəlləsinin 510 və 535.1-ci maddələri ilə ittiham edərək 15 sutka həbs ediblər.